Bismillah ve elhamdülillah ve salatu ve selamu ala Resulillah. Amma ba'd. Kardeşler, bu son yayılmış bir şekilinle alakalı çok sual verirler. O da Şeyh Salih Al-Fawzan Hafizahullah'ın Aid Al-Qarnini hastahanada ziyaret etmesi meselesidir. Ve bazıları bunu delil getirirler ki, yani bu delildir ki, Aid Al-Qarni yani əqidəsində, mənhecində tam salamat bir adamdır. Yani problemleri yoxdur. Eğer problemli adam olsaydı Şeyh Salih Al-Fawzan onu ziyaret etməzdi. Tabii ki bu şübhədir. Hörümçək torundan da zayıf şübhədir. Batıl şübhədir. Yani burada bunu deməyə heç bir əsas və dəlil də yoxdur. Çünki birincisi Saudiyanın yani mühiti, abu havası bu sözü deyənlərin zənn etdiyi kimi deyil. Yani ola bilsin, bəzi hallarda ortada müəyyən dəvət naminə və ya başqa səbəblərə görə məsləhə və məfsədə var. Və bu bir, məsələn, birinci tərəfi. Məsələn, ikinci tərəfi, məgər bidətçini və hansısa hizbini əqidəsində, mənhəcində xarab olan birini hansısa məsləhət naminə şək yoxdur ki, burada bir məsləhət var. Bu məsləhət naminə onu yəni xəstə halında ziyarət etmək məgər şərən caiz deyil. Əksinə bəlkə də hansısa halda şərən bu daha da məsləhətdəndir. Hardasa. Həmçinin ümumiyyətlə bəzi müəlliflər, yəni bəzi alimlər bidət və bidətçilər barədə yazan bəzi alimlər öz kitablarında bidət əhli ilə muamələ babında bu məsələləri zikr ediblər. Yəni məsələn bidətçinin arxasında namaz qılmaq məsələsi və ya bidətçi bir xəstəni ziyarət etmək məsələsi və bidətçinin cənazəsini qılmaq məsələsi və ya bidətçiyə salam vermək və ya onun salamını almaq məsələsi, bidətçinin dəvətini qəbul edib ziyafətində iştirak etmək məsələsi və s. və ilə axır. Bunlar hamısı şəriət kitablarında işlənilir mövzulardır. Yəni, məsələlərə cahilcəsinə baxmaq lazım deyil. Əgər sələf bidətçinin arxasında namaz qılmağı caiz görübsə, təbii ki, bu ümumi hökmdür. İndi orada müəyyən istisnalar var. Yəni, elə bir bidətçi ola bilər ki, onun arxasında namaz qılmaq caiz olmasın. Və lakin ümumilikdə bidətçinin arxasında namaz qılmaq caizdirsə, hansı ki namaz İslamın rüknudur. Şəhadətdən sonra ən əzəmətli rüknudur. Və vacib olan əməllərdəndir. Əgər bu caizdirsə, hansısa bidətçini xəstə halında ziyarət etmək necə caiz olmasın? Və ya bidətçinin cənazə namazını qılmaq ümumən, orada istisnaları çıxsam, ümumən, şərən caizdirsə, nəinki caiz? Hətta fərdul kifayətsə, xəstə halında bir bidətçini ziyarət etmək niyə caiz olmasın? Baxmayaraq ki, burada hansısa bir məsləhət varsa. Hətta nəinki bidətçi? Əgər biz baxsaq, görsək ki, Peyğəmbər sallallahu aleyhi və səlləm kafir yahudini xəstə halında ziyarət edib. Əgər kafiri xəstə halında ziyarət etmək caizdirsə şərən, hər hansı bir bidətçini ziyarət barəsində danışmağa dəyməz. Yəni, alə kull hal, yəni burada Şeyx Salih Al-Fawzanın yəni şanına ləkə gətiriləcək və ya hansısa bidətçilərin sözünə qüvvət verəcək heç bir dəlil yoxdur. Ona görə məsələlərə
Birincisi, elmi çərçivədə, yəni şəri qaydalar əsasında baxmaq lazımdır. Yəni hava ilə, nəfslə yox. Və ikincisi də müəyyən məsələlər var ki, o məsələlərdə məsləhə məfsədə babı var. Yəni sənin görmədiyin şeylər var ki, o şeyləri alimlər görürlər və onlar bilirlər. Nə edirlər, nə etmirlər, nə deyirlər, nə demirlər. Yəni bu barədə mənim cavabım budur və doğrusunu Allah bilir. Və sallallahu ala Muhammed və ala alihi və sahbihi və sallam.